Övladınız pornoqrafik videolara baxıb, bununla bağlı kifayət qədər valideynlərin narahatçılığı var və müraciət edirlər ki, xüsusən də az yaşlı uşaqlar yetkinlik yaşına çatmamış övladının valideyn telefonunda və ya planşetində uşaqların cinsəllik içərikli videolara baxdığının şahidi olurlar və ya pornoqrafik videolara baxır və ya özünü pornoqrafik şəkildə video və şəkillərini çəkirlər, çılpaq şəkillərini çəkib telefonda saxlayır və ya onları silib, amma sonradan aşkarlanır ki, silməyib, gizli bir papkada qalmışmış. Bu şəkildə valideynlər uzun sözün qısası bu hadisə ilə rastlaşırlar. Kifayət qədər də az deyil. Kifayət qədər bu halları təkcə siz yaşamırsınız. İlk öncə onu demək istəyirəm. Və çox təəssüf ki, biz bunu övladlarımızda, təəssüf ki, internet vasitəsinə idarə edə bilmirik. Əksər uşaqların elektron cihazda çıxışları, internetə çıxışları var və çox rahat şəkildə buna əl çatandır. Yəni, məsələn, xarici təcrübəyə baxsaq, pornoqrafik saytlara girmək üçün orada müəyyən kart nömrəmizi, bizim pasportu tələb olunur ki, o da ən az 18 yaşdan böyük olması lazımdır ki, həmin bu saytlar açıla bilsin. Bu dünya təcrübəsi bizə hələ gəlib çıxmayıb və buna görə də uşaqlar çox rahatlıqla hansısa bir axtarış verərək pornoqrafik videoları, şəkilləri baxırlar və bundan təsirlənib bəzən özünün də çılpaq şəkillərini çəkirlər. Sizə deyim, 6 yaşında, 8 yaşında, 7 yaşında, 15 yaşında uşaqlar arasında da kifayət qədər görülə bilən haldır. Yaxşı, bu hal zamanı valideyn nə etməsi lazımdır? Çox zaman valideynlər hədsiz panika keçirdir, övladlarıyla bu barədə kəskin şəkildə danışır. Hətta bəzən şiddət belə göstərir, istər fiziki şəkildə, istər psixoloji şəkildə. Bilməliyik ki, ümumiyyətlə, uşaqların cinsiyyətlə bağlı sualları, arayışları 3 yaşından etibarən zatən başlayır. Uşaqlar suallar verirlər, mən necə dünyaya gəlmişəm, harda olmuşam. Bu tip sualları 3 yaşından sonra yavaş-yavaş axtarmağa və sualların ətrafa verməyə başlayırlar. 6-7 yaşlarında bu suallarına cavab tapa bilirlər. Amma uşaqların cinsiyyət cinselliğe karşı xüsusi bir marağının davamlı şekilde olması, hətta az yaşlı uşaqlarda görərsiniz. Evdə böyük qadınların, kişilərin, məsələn, anasının sinəsini oynatmaq istəyir və ya əynini çılpaq dəyişərkən anasına tamaşa edir. Bu tip ətrafınızda övladlarınızın davranışını görmüsünüz. Bəzən valideynlər məhrəmiyyət anlayışını doğru formalaşdırmırlar. Yaşından balaca kimi görüb, uşağın cinsiyyət orqanı ilə oynayırlar və ya qarnından və ya cinsiyyət orqanından öpmək və ya anası ilə balasının bir yerdə, ata-ananın, ata uşağın bir yerdə çimməsi, bu tip məhrəmiyyət anlayışı formalaşmayan ailələrdə bu problemi çox görürük. Çünki uşaqlar bilməlidir ki, ana-atanın otağını qapını döyərək içəri girməlidir və ya valideyn övladın otağına girərkən məhrəmiyyət anlayışını formalaşdırmalı, özü qapını döyərək içəri girməlidir, övladının yanında əynini dəyişməməlidir, övladına kimisə toxunmağına icazə olmadığını, ancaq bədəninə anasının və özünün toxunması fikrini öyrətməliyib. Cinsiyyət məhrəmiyyət anlayışı formalaşan uşaqlarda bu tip pornoqrafik videolara maraq və ya özünü çəkmək və ya irəlidə cinsiyyət taciz qurbanı olma riskini azaldır. Amma pornoqrafik videoları çox maraq göstərən uşaqlar, əgər görürsünüzsə, əgər 6-7 yaşında bir uşaq pornoqrafik videolara baxım və maraq göstərirsə, burada bizim tutumumuz çox vacibdir. Soyuqqanlılığımızı itirmədən birinci bu məsələni öz atası və ya anası ilə paylaşmamız lazımdır. Yəni, valideynlər burada birgə qərar verməli, birgə addımlamalıdırlar. Çox təəssüf ki, bunu bəzən analar bilərkən atalara demirlər, gizlədirlər, uşağı döyər, incidər, ata bilər, dünyanın sonu olar. Xeyir, belə bir mövzuları mütləq şəkildə, ümumiyyətlə, baş verən hadisələri hər zaman ana-atanın mövqeyi bir olmalı və bütün hadisələr bir yerdə öncədən müzakirə edib, ondan sonra bu məsələni övladı ilə danışmalıdırlar və pornoqrafik videolara və ya pornoqrafik görüntülərə maraq göstərirsə bir uşaq, demək ki, cinsiyyət kimliyində hələ tamamlanmayan sualları vardır və bu sualların arayışındadır. Bəzən pornoqrafik videolara baxan uşaqlar erkən taciz qurbanları arasında daha çox görülür. Balaca yaşlarından yaxınları tərəfindən tacizə uğramış uşaqlar irəlidə şuuraltısı buna doğru marağı yaranmağa, bu mövzunu beyninə sanki qaranlıq nöqtəsinin onu axtarmağına gətirib çıxardır. Əgər övladımızda bu tip videoları maraq göstərirsə, hələ də cinsi içkənliyi yaşına çatmayıbsa, mütləq
mütləq övladınızı araşdırın, övladınızın hansısa bir taciz olayını başına gəldiyini öyrənməyə çalışın. İkincili halda pornografik videolara maraq göstərən uşaqlar, xüsusən də özünü çılpaq şəkillərini çəkən uşaqlarda çox zaman diqqətdən kənar qalan, sevgi doyumsuzluğu yaşayan uşaqlarda olur. Bəzən bu ana-atanın ayrılığı, ailə daxili konfliktlər. Çünki bu bir isterik davranışdır. Bu tip maraq yaranması uşağın özünü sevgiyə, qayğıya diqqətin olmasıdır. Çünki bəzən belə pornografik videolara baxan uşaqlar masturbasiyayla da tanış olurlar və uşaq anonizmi dediyimiz bu masturbasiya yaşadıqlarına görə aldıqları həzzin arxasıca düşüb daha çox bu məsələni dərindən aydınlaşdırmağa çalışırlar. Bunun üçün də əgər cinsi şikayəni yaşına çatmamış yeniyetmə bir övladınız varsa, pornografik videolara baxması artıq təbii qəbul olunandır. Çünki artıq 14-15 yaşında bu uşaq özünü kəşf edir və bu dönəmdə isə maraq göstərməyə başlayır. Bunda ağır patoloji bir hal hesab olunmur. Sadəcə belə vəziyyətdə yeniyetmə əgər pornografik video baxırsa, onu utandırmamalı, onun şəxsiyyətini alçaldılmamalı, sadəcə valideyn nəzarəti ilə onun maraq dairəsini dəyişdirmək, zamanla üstü örtülü dediyimiz dədə-baba dili ilə desə, biraz nəzarəti gücləndirmək lazımdır pornografik videoları. Çünki uzun müddət baxan uşaqlar zaman keçdikcə onu təcrübə etməyə maraq göstərirlər. Yəni, bu videonu öz yaxın dostları ilə, qohumu ilə, xalası qızı ilə, xalası oğlu ilə paylaşa bilər. Burada gördüyümüz hansısa onlar necə öpüşürlərsə, gəl biz də elə öpüşək ya da paltarlarımızı soyunaq, bir-birimizə baxaq, oxşayaq. Yəni, bu şəkildə baxdıqları bir şeyləri getdikcə həyatı praktik olaraq keçirtməyə çalışırlar, köçürməyə çalışırlar. Ya görüblər pornografik video maraq göstəriblər, ya da pornografik video baxıb mütləq şəkildə onu praktik vəziyyətdə cəhd eləməyə çalışırlar. Onun üçün də mütləq pornografik video uşaqlar baxırsa, onların bu dönəmdə diqqətli olmağımız lazımdır. Öz bacısı, qardaşına və yaxınlarına bu videonu göstərib təcrübə edinməməyinə xüsusi önəm vermək lazımdır. Çünki sonda acı bir nəticə ilə ortaya çıxa bilər ki, həm qarşı uşağa, həm də öz övladını heç vaxt xatirəsindən çıxmayan irəlidə çox peşman olacağı travmaları gətirib çıxarda bilər. Bu tip pornografik videolara meyil göstərən uşaqların ailə həyatı, ana-atasının münasibətinə çox diqqət edirik. Ya hədsiz dərəcədə ana-atası sevgisini çox açıq, aşikar, məhrəmiyyət anlayışı olmadan hiss elətdirir ya da əksinə ana-atasının bir-birindən çox uzaq olan uşaqlarda müşahidə edirik. Sonunda bir sevgisizlik vardır və bu sevgisizlik uşağı bu tip şeylərə daha çox maraq göstərməyə gətirib çıxardır və sanki orada alacağı həzzi, sevgini pornografiyaya baxaraq, orqazm olaraq, o həzzi yaşayaraq onu tamamlamağa çalışır. Əgər övladımız bu şeylərdən həzz almağa yönəlibsə, demək ki, həyatdan həzz ala bilmir, dərslərindən həzz ala bilmir, gözəl bir kitab oxuyaraq həzz ala bilmir, sevdiklərinlə zaman keçirməkdən həzz ala bilmir və belə bir həzz, yanlış bir həzz alma, yanlış da demək yaşından erkəndirsə yanlış, yeniyetmədirsə artıq bunları kəşf etməsi normaldır və yeniyetmələr əgər pornografiyaya baxırsa, mütləq öz cinsində olan valideynlə bu məsələni müzakirə etməli. Əgər oğlan uşağıdırsa, atası ilə, qız uşağıdırsa, anası ilə menstrual siklinin necə başladığı və ya nə bilim, belə deyək də, ailə qaydalarına görə öpüşməyin necə olduğunu və ya iki soruşa bilər, ata sən də öpüşün necə olmuşdu, sən necə öpüşmüşdün, kimi sevmişdin, öpmüşdün. Bu şəkildə suallarla onun kiçik dünyasının seksuallığın da olduğunu, mövcudluğunu göstərməli. Çünki bəzən valideynlər bu hallara rast gələndə şeyində qurd olar, qurdlar olar, səni kəsərəm, cinsiyyət orqanıdır. Bu şəkildə qorxular yaradır. Bu zaman isə başqa fəsadlar ortaya çıxır ki, irəlidə toy gecəsi qorxusu, ümumiyyətlə heç vaxt evlənə bilməmək, evliliyə yaxın gəlməmək, bu tip cinsəl qorxular yaranır. Əslində, çoxu zamanda evlilik həyatı baş tutmayan insanlara baxanda onların cinsəl həyatında yaşadığı travmalar, istər valideynləri tərəfindən verilmiş, istər ətrafdan verilmiş travmaların səbəbi olduğu göstərir. Ona görə də övladımıza cinsiyyəti bir utanc, günah kimi yox, məhrəmiyyət anlayışı yaradaraq öz bədənlərini tanımağa, sevişməyin, öpməyin, hər bir şeyin zamanı gəldiyində hər bir şey insan üçün olduğunu və yaşamın, həyatın bir qanunu olduğunu övladlarımıza soyuqqanlı şəkildə onları anlayaraq ifadə etməliyik. Mən məsələn məktəbdə filan kəs oğlanı sevirdim və ya filan qızı sevirdim, sevdiyim qızı evinə ötürürdüm, ilk dəfə əlinə lə tutmuşdum, yanağından bu şəkildə öpmüşdüm. Yəni, övladına bu gözəl hissləri, bu öpməyi, toxunulmağın heç dair olmadığını, sevdiyimiz insanla bunu edə biləcəyimizi, sadəcə müəyyən yaşdan sonra buna izin olduğunu doğru şəkildə ifadə etməyimiz lazımdır və bunları xüsusən
xüsusən də xarici ölkələrdə yaşayan ailələrdə çox çətinlik çəkdiyini görürəm. Çünki onlarda müəyyən bakirəliyin itirilməsi və cinsi həyata 13-12 yaşlarında başlayırsa, təbii ki, bizim ölkəmizdə bu mental dəyərlərimiz təbii ki, qəbul etmir və bu zaman uşaqlar çox böyük ziddiyyət yaşayır. Məsələn, Rusiyada yaşayır, Rusiyadakı uşaqlar cinsi həyata artıq erkəndən başlayıb, o isə özünü yarım hiss edir. Mütləq şəkildə belə hallarda bir professional psixoloq dəstəyi alınmalı. Bir uşağın yaşadığı ölkəyə və onun etnopsixoloji mental dəyərlərinə uyğun olaraq həm də evdəki modelimizi dağıtmadan uşağın bu yeni etməlik dönəmində cinsəllik haqqında fikirlərini tamamlamağına yardımcı olmalıyıq. Çünki çox həssas bir mövzudur və buna dəqiqliklə, professional gözü ilə yanaşmaq lazımdır.